İnsan haklarının pozulduğu Azərbaycanda kadınların hüquqlarının korunması ile bağlı vəziyyət daha acınacaqlıdır. Son dövrlerde kadına karşı zorakılıq hallarının ve kadın qətirlərinin sayı çoxalmaqdadır. Bəzi hüquq müdafiəçilər ve feministler bunun səbəblərini siyasi faktorlara bağlayırlar. Bu işin əslini öyrənməyə çalışdıq. ...16 yaşlı Sena Yağmur'un təcavüzə məruz qalmasına və tibbi ekspertiz anında bunu təsdiq etməsinə baxmayaraq, hüquq mühafizə orqanları az yaşlı uşağa qarşı cinayət törətdiyi bildirilən şəxs barədə bir il müddətində heç bir tədbir görməmişdi. Yalnız ictimai fəallar və media aktiv şəkildə günlərlə bu məsələni diqqətdə saxladığına görə, bir il iki aydan sonra həmin şəxs şübhəli şəxs qismində saxlanılıb. Odur ki, zorakılığın qurbanları və onlar müdafiə edən şəxslər qadın zorakılığının səbəblərini siyasi amillərdə axtarırlar. Onların bu kimi problemləri siyasi faktorlara bağlamaqlarının arxasında diqqəti ölkədəki idarə etməyə cəlb etmək niyyəti durur. Hüquq mühafizə orqanlarının prokurorluq və polisin fəaliyyətinə fokuslanmaq məqsədi güdür. Çünki vətəndaşların o cümlədən zorakılığa məruz qalan qadınların təhlükəsizliyinin təminatına birbaşa məhz bu qurumlar məsuliyyət daşıyırlar. Hərçənd bu məsələlərdə polis ənənələrə sökənir və ailə daxili münaqişələrə müdaxilə etməməyə üstünlük verir. Yəni, zorakılara qarşı tədbir görmək əvəzinə, ənənəvi düşüncəyə dayanaraq zorakılıq qurbanlarını ailə institutunu qorumaq naminə dözümlülüyə və barışa çağırır. Çünki bu sistemi idarə edən insanlar ənənəvi düşüncədən kənara çıxmaq istəmirlər. Gender bərabərliyi var, biz də bunu qəbul edirik. Amma biz ənənəvi düşüncədən kənarda yaşaya bilmərik. Bugün ölkədə məişət zorakılığına məruz qalan, şiddətlə üzləşən qadınlar hüquq mühafizə orqanlarının simasında müdafiəsiz qalıblar. Hüquq mühafizə orqanları qadın öldürüldükdən sonra addım atır. Şiddətə və zorakılığa qarşı heç bir qabaqlayıcı tədbirlər görülmədiyindən bugün məişət zorakılığı zəminində qadın qətillərinin sayı günü-gündən çoxalmaqdadır. Hüquq müdafiəçiləri və feministlər problemin idarə etmədəki yanlışlıqlarla yanaşı, həm də hüquqi boşluqlardan qaynaqlandığını qənaətindədirlər. Odur ki, Azərbaycanın İstanbul Konvensiyasına qoşulmasına tələb edirlər. Nə üçün məhz İstanbul Konvensiyası? İstanbul Konvensiyasının əsas məqsədi gender əsaslı zorakılığın qarşısını almaq və zorakılığın baş verməməsi üçün bütün bəhanələri aradan qaldırmaqdır. Konvensiyanın əsas hədəf qrupu qadınlardır. O əsasla ki, gender əsaslı zorakılıq, məişət zorakılığı bir çox hallarda məhz qadınlara qarşı törədilir. Lakin kişilər də məişət zorakılığı ilə üzləşir və konvensiya bu halda da dövləti zorakılığın baş verdiyini qəbul etməyə məcbur edir. Və cinsindən, gender mənsubiyyətindən asılı olmayaraq hər kəsi zorakılıqdan qorumağa sövq edir. Ümumilikdə konvensiyanın 4 əsas prinsipi var. Bu, zorakılığın qarşısını almaq üçün preventiv fəaliyyətlərdir. Onları həyata keçirmək, zorakılıq baş verdiyi halda doğru düzgün araşdırma və istintaqın aparılması, zərər çəkəni qorumaq, bunun üçün müxtəlif yəni sığınacaqlar, psixoloji yardım, tibbi yardım nə gərəkirsə onu göstərmək və həmçinin də siyasət müəyyən etmək, yəni policy making və yəni bir növ dövlətin siyasətini, qanunvericiliyi, məişət zorakılığını aradan qaldırmağa yönəlik olmalıdır. Bunu sövq edir. Dövlət Statistika Komitəsinin məlumat bazasında 2020 və 2021-ci illərin statistik göstəriciləri yerləşdirilmədiyindən yalnız 2019-cu ilin göstəricilərinə əsasən ölkədə 1200-dən çox qadının məişət zorakılığından əziyyət çəkdiyi qeyd olunub. Daxili İşlər Nazirliyinə isə xəbər verilir ki, qaynar xəttdə gün ərzində 100-ə yaxın məişət zorakılığına dair şikayətlər daxil olur. Daxil olan şikayətləri qəbul etdikdən sonra polis zorakılığa məruz qalmış qurbanların təhlükəsizliyini təmin etmək əvəzinə çox halda onları zorakılarla barışdırmağa çalışırlar. Məsələn, dəfələrlə əri tərəfindən şiddətə məruz qalmasına və polisə müraciət etməsinə baxmayaraq Sevinç Məhərrəmovanı polis barışmağa məcbur etdi. Lakin bir neçə aydan sonra bu qadın əri tərəfindən qətlə yetirildi. Hüquq müdafiəçiləri və feministlər hesab edirlər ki, İstanbul Konvensiyasını qəbul edən dövlətlər üzərinə öhdəliklər götürdüyündən onların yerinə yetirilməsi məişət zorakılığına qarşı mübarizədə müəyyən mexanizm
mexanizmləri işə düşməsi üçün hüquqi bazaya çevirir. Yəni, həm qanunverici baza, həm də digər işlək mexanizmlər konvensiyanın tələblərinə uyğunlaşdırılmış olur. Ancaq İstanbul Konvensiyasından söz düşəndə, hakimiyyət nümayəndələri hər zaman cəmiyyətin İstanbul Konvensiyasını qəbul etməyə hazır olmadığını vurğuluyor. O konvensiyon norma üçün bugün Azərbaycan hazır deyil. Və bu söhbət getmir buna dövlət qurumları hazır da hazır deyil. Bugün Azərbaycan cəmiyyəti buna hazır deyil. Azərbaycan qeyri-hökumət təşkilatları buna hazır deyil. Azərbaycan mediası buna hazır deyil. Azərbaycan cəmiyyətini bugün razı olmalıdır ki, o bəndləri başa düşməlidir ki, ətraflı izah edilməlidir ki, Azərbaycan Respublikası onun hökumət tərəfindən razılıq bildirilsin. Komissiyanın elə əsas məqsədlərinin biri odur ki, cəmiyyətdə gender bərabərliyini itirmək və ümumiyyətlə qadınlara qarşı zorakılığın, eyni zamanda məişə zorakılığının qarşısını almaq. Yəni, bu məqsədi güdür. Ona görə cəmiyyətin buna hazır olmamasını demək bu bir gülməli bir hadisədir. İkincisi də ki, niyə cəmiyyət hazır deyil? Yəni, neçə illərdir müstəqil Azərbaycanda niyə cəmiyyətdə qadınlara qarşı zorakılığın törədilməməsi, gender bərabərliyinin təşviqi ilə bağlı siyasət aparılır. Bu özü də hökumət üçün daha çox minusdur, nəinki bu bir əsaslandırmadır. Hesab edirəm ki, yəni, buna hər hansı bir cəmiyyətin hazır olub olmaması yalnız bəhanədir, səbəb ola bilməsi. Konvensiya gender əsaslı və məişət zorakılığından vətəndaşı qorumaq öhdəliyini dövlətin üzərinə qoyur və dövlətin zorakılığın qarşısının alınması, qurbanlara yardım göstərilməsini və təqsirkarların mühakimə edilməsini tələb edir. Konvensiyaya qoşulan dövlətlər zorakılığın qurbanlarını sığınacaqlarla, qaynar xətlə, psixoloji yardımlarla təmin etməlidirlər. Bu sənəddən irəli gələn öhdəliklər dövlətin üzərinə həm də əlavə maliyyə xərcləri qoymuş olur. Konvensiyaya qoşulan bir çox dövlətlər bu istiqamətdə milyardlarla avro pul xərcləyirlər. Məsələn, gender zorakılığının qarşısını almaq üçün görülən tədbirlərə 2019-cu ildə Fransa 2,5 milyard avro, Böyük Britaniya 15 milyard 730 milyon funt sterling, Avropa Birliyi isə hər il 228 milyard avro xərcləyir. Bəlkə də hakimiyyət təmsilçiləri biz hazır deyilik deyəndə dilə gətirə bilmədikləri maliyyə xərcləri nəzərdə tuturlar. Konvensiyanı qəbul edən dövlətlər nəticədə həm yerli qanunvericiliyi, həm də ümumiyyətlə təcrübəsini konvensiyanın müddəaları ilə uyğunlaşdırır və həm də yeni öhdəliklər götürür üzərinə. Məsəl üçün sığınacaqlar açmaq, bayaq dediyim kimi krizis mərkəzləri açmaq, 24-7 fəaliyyət göstərən qaynar xətlər açmaq və sosial işçiləri, psixoloqları sayını artırmaq, onlara xüsusi təlimlər keçmək və s. Bu ümumilikdə konvensiyanı qəbul edən bir çox dövlətlər, məsəl üçün Finlandiya konvensiyanı qəbul etdikdən sonra bütün sığınacaqların maliyyə dəstəyi yalnız dövlətdən gəlməyə başlayıb. Nəzərə almalı olduğumuz bir reallıq da var. Azərbaycan müstəqilliyini elan etdikdən bu yana bir çox beynəlxalq konvensiyalar qoşulub və üzərinə öhdəliklər götürüb. Hakimiyyət insan haqlarını, söz azadlığının təmin olunmasından demokratik seçkilərin keçirilməsinə dək, ədalətli məhkəmə hüququnun təmin edilməsindən seçkili mer institutunun yaradılmasına dək, həbsxanalarda məhbusların şəraitinin yaxşılaşdırılmasından tutmuş mülkiyyət hüququnun tanınmasına dək üzərinə daha nə qədər öhdəliklər götürüb. Bütün sadaladığımız və sadalamadığımız məsələlərlə bağlı gerçəkliyi həm biz özümüz, həm də qarşısına öhdəlik götürdüyümüz beynəlxalq qurumlar yaxşı bilirlər. Odur ki, ortaya belə bir sual çıxır. İstanbul Konvensiyasını qəbul etməklə nə dəyişəcək? Mən inanıram ki, İstanbul Konvensiyasına qoşulmaq dərhal bütün problemləri həll etməsə də müəyyən qədər bir irəliləyiş gətirəcək və ölkədə bu sahədə kiçik də olsa maliyyətlər gətirə bilər. Ən azından Grevio-ya, yəni o bir hesabat orqanıdır ki, həmin orqana Azərbaycan hökuməti hesabatlar hazırlayacaq. Bu hesabatların hazırlanması prosesində istər-istəməz onlar dəyişiklik edirlər. Necə ki, qadınlara qarşı ayrı seçkinin ləğvi komitəsinə hesabatlar hazırlanmazdan əvvəl müəyyən qədər qadınların işlərə cəlb olunması, rəhbər orqanlarda təmsil olması ilə bağlı statistikanı yaxşılaşdırmaq üçün qadın təmsilçiliyini artırıblar və s. Bu kimi, yəni, bir sıra tədbirlər var ki, onlar ona gedə bilərlər. Eyni zamanda
məsələn, indekslər işlənib hazırlana bilər. Həmçinin bu hesabatların hazırlanması bəlkə hökumətin özünə də göstərə bilər ki, problemlər nə qədər dərindir və hər hansı bir addımlar ata bilərlər ki, bunu yaxşılaşdırsınlar. Mən buna inanıram. Azərbaycanda istər ümumən insan haqlarının, istər qadın, istərsə də uşaq hüquqlarının pozulması və hər addımda qarşılaşdığımız bütün problemlər ölkədə ədalətin olmamasından irəli gəlir. İdarə etmədən başlayan ədalətsizlik hüquq mühafizə orqanlarının, məhkəmələrin adi iş prinsipinə çevrilib. Zərər çəkənin şikayətinin ədalətlə araşdırılmaması, ədalətlə mühakimə olunmaması və cəzasızlıq qanunsuzluğu möhkəmləndirir. Buna rəvac verə bilən səbəblərdən biri də haqlarının tapdalanmasına vətəndaşın boyun əyməsidir. Lakin görünən odur ki, vətəndaş hüquqları uğrunda mübarizədə dirənəndə və cəmiyyətin diqqətini buna yönəldəndə ictimai rəy az da olsa nəyəsə təsir edə bilir.